Xoş gördük hər birinizi. Bugün yenə sizə maraqlı olan aktual mövzulardan biri endometrium nazikliyi haqqında danışaq. Endometrium nazikliyi məsələsini yəqin ki, sonsuzluqdan əziyyət çəkən, yəni hamilə qalmaq kimi bir problemi olan qadınların, müalicəyə gedən qadınların çoxu eşidib, bu anlayış əksəriyyətini tanışdır. Və nə üçün endometrium bu qədər əhəmiyyətlidir bizim üçün hamiləlik məsələsində? Əvvəlcə elə endometriumun nə olduğunu biraz aydınlaşdıraq. Endometrium uşaqlıq boşluğunun daxili təbəqəsidir, daxili qatıdır və məhz bu daxili qat embrionun inkişafında, onun uşaqlığa birləşməsində çox əhəmiyyətli bir rol oynayır. Biz endometriumu sanki toxumun səpildiyi, toxumun əkildiyi bir torpaq kimi təsəvvür edə bilərik. Yəni, bu torpağın keyfiyyəti nə qədər yaxşı olarsa, bizim nəticə almaq şansımız da bir o qədər çoxdur. Və önəmli məsələlərdən biri də endometriumu müşahidə edərkən, yəni sonsuzluq müalicələrində onun qalınlığı məsələsidir. Və bu qalınlıq hansı hədlərdə olmalıdır? Ümumi qəbul olunmuş norma 7-14 mm arasıdır. Yəni endometriumun 7 mm-dən aşağı olması, yəni embrionun uşaqlığa birləşdiyi dövrlərdə, uşaqlığa düşdüyü dövrlərdə məhz 7 mm-dən az olması və 14 mm-dən də çox olması, bunlar pis proqnostik əlamətlər sayılır. Bu zaman hamiləlik şansı, effektivliyi qat-qat düşmüş olur xəstələrdə. Və nə etmək lazımdır belə hallarda, hansı səbəblərdən yaranır, buna da bir qədər toxunaq. Endometrium nazikliyi, endometriumu yəni azaldan səbəblər, birincisi ən böyük faktor burada hormonal səbəbdir. Endometriumu artıran, onu inkişaf etdirən hormon qadın orqanizmində sintez olunan estrogen hormonlarıdır və bəzi qadınlarda bu hormonun çatmamazlığından endometrium nazik ola bilir. Yəni, bizə əlverişli olan ölçülərə çatmaya bilir. İkinci səbəblər sırasında xronik endometritlər durur. Yəni, qadının keçmişdə keçirdiyi hər hansı bir infeksiya bəzən endometriumu zədələyir, onun hətta bazal qatlarında zədələyir və onun bölünmə qabiliyyəti, onun artış qabiliyyəti pozulmuş olur. Məhz bu infeksiyon təsirlərdən düzdür, bu ehtimal azdır, amma yenə də var. Və digər yenə də rast gəlinən səbəb qadının çoxsaylı abortlar edərək və yaxud da uşaqlıq daxilində digər manipulyasiyalar, kobud müdaxilələr nəticəsində endometriumun zədələnməsi, yəni buna iatrogen səbəb, yəni hər hansı tibbi prosedurlar nəticəsində yaranmış səbəb deyirik buna. Bu səbəblərdən endometriumun bazal qatı zədələnə bilər və onun yəni özünü yenə də artırma xüsusiyyəti azala bilər və nazik qala bilər müalicələr zamanı. Yəni bizim üçün əlverişli ölçülər dediyim kimi 7 mm-dən çox və 14 mm-dən az olmasıdır. Endometriumun hədsiz qalınlığı da əlverişsiz sayılır, yəni 14 mm-dən yuxarı qalxması istər müalicə zamanı, istər aşılama zamanı, istər süni mayalanma zamanı, yəni biz endometriumu xüsusi diqqətlə müşahidə edirik. 14 mm-dən daha çox olması da, bu da yəni yaxşı əlamət sayılmır, belə endometriumda da hamiləlik alınma şansı azdır. Və belə hallarda nə edilməlidir? Endometriumu artırmaq üçün hər hansı bir vasitələr, müalicə varmı? Bəli, var. Əgər həkim, yəni süni mayalanmanı, sonsuzluq müalicəsini aparan həkim görürsə ki, bizə lazım olan günlərdə, məsələn, dediyim kimi, follikulun partladığı, embrionun uşaqlığa birləşdiyi güman edilən həmin dövrlərdə endometrium nazik olarsa, həkim müəyyən dərmanlarla, hormonlar təyin etməklə, müxtəlif yenə də əlavə dərman vasitələri təyin etməklə endometriumun qalınlaşmasına, endometriumun artmasına müəyyən köməkçi rol oynaya bilər, hətta tam normal ölçülərə də çatdıra bilər. Və hansı ölçü ideal sayılır ümumiyyətlə? Məhz 8 mm, 13 mm, hansını biz ideal sayaq? İdeal ölçü deyərdim ki, 10-12 mm arasındadır. Məhz bu ölçüləri görəndə biz sevinirik ki, 10-12 mm ölçü endometrium tam əla normal endometriumdur. Bəs ümumiyyətlə, ola bilərmi ki, bir çox qadınların belə sual yarana bilər sizdə ki, endometriumu ümumiyyətlə nazik olsun, qalxmasın, yəni heç bir problem olmasın qadında?
heç bir hormonal problemdə olmasın, hər şey normal olsun, anamnezində də abort etmiş olmasın, müdaxilə olmasın, lakin endometrium qalxmır. Nə et, sən də, yəni nə qədər müalicə etsən də 7-8 mm ötməyən endometrium var. Belə endometriumlar hamiləlik şansı nə qədərdir? Demək səhvdir, yanlışdır ki, əgər endometrium nazikdirsə, mütləq şəkildə burada hamiləlik alınmayacaq. Hətta 5 mm, 6 mm endometrium qalınlıqları ilə də hamilə qalan qadınlar var. Biz ümumi olaraq, statistik bir say olaraq deyirik ki, yəni məsəl üçün 10 qadından tutaq ki, 3-ündə, 4-ündə alınma şansı var, əgər endometrium nazikdirsə və yaxud da 2-sində, 3-ündə alınma şansı var nazik endometriumdə, lakin bu şans yenə də saxlanılır. Yəni, mütləq şəkildə demək olmaz ki, nazik endometrium varsa, burada hamiləlik alınmayacaq. Bəzən bu qadının bir fərdi xüsusiyyəti olur. Qeyd etdiyim kimi, müalicəyə heç tabi olmur. Nə etsən də, nə qədər dərman biz versək də endometriumun artışını müşahidə etmirik və baxırsan ki, elə bu qadında hamiləlik də alındı. Yəni, nazik endometriumla hamilə də qala bilirlər. Bugünlük bu qədər. Çox sağ olun diqqətiniz üçün. Abunə olmaqla yenə də biz sıx-sıx görüşə bilərik. Suallarınızı göndərməklə maraqlı mövzuları da seçməyimizə kömək ola bilərsiniz.